2026-cı ildə 3 Azərbaycan ali təhsil müəssisəsinin 800'lüyə düşməsini hədəfləyirik. İnanırıq ki, bu mümkündür. Çünki bugünkü gündə Azərbaycan ali təhsil müəssisələrinin top deyən 1000 universitet düşməməsinin bir neçə obyektiv səbəbi var. Bir ondan ibarətdir ki, biz universitetlərimizi yenə də profillər üzrə bölməyi sevirik. Onlar çox dar profillidir. Bu o deməkdir ki, onlar həm də kiçikdir bəziləri. Bax, sürə yeni son dövrdə bizim başladığımız, yəni təşəbbüslər göstərilmiş ali təhsil müəssisələrinin həcmi o qədər də böyük deyil, keyfiyyət amma yaxşıdır. Amma kiçik həcmli universitetlərin bu reytinglərə düşmə ehtimalı çox aşağıdır. Bu sırf riyazi metodologiya məsələsidir yəni. Və eyni zamanda da gördüyünüz kimi, yəni bir çox istiqamətlərdə bizim geriliklərimiz var və bunların bəziləri isə sırf məlumatların dürüst toplanılması və ali təhsil müəssisələri tərəfindən bu məlumatların düzgün şəkildə təsnifatlaşdırılması problemidir. Yəni bu texniki biliklər də yaranarsa inanıram ki, Azərbaycan ali təhsil müəssisələri qısa müddətdə öz reytinglərini yaxşılaşdıracaqlar və 2026-cı ildə 3 ali təhsil müəssisəmizi top 800 universitetdə görəcəyik.